Azərbaycanda 10 milyon insan var və bunun əgər az yaşlıları çıxsaq, bir 8 milyonun rahat şəkildə internetə çıxmaq şansı var, imkanları var. Bu o deməkdir ki, ölkə əhalisinin 80% audiovizual informasiya yaya bilər. Yəni bu məhdud deyil, hər kəsə çata biləcək bir resursdur. Bugün əsas bizim müzakirə etmək istədiyimiz məsələ internet televiziyaları lisenziyalaşmalıdırmı sualıdır. İnternet televiziyalar, ümumiyyətlə internet medianın bir önəmli qoludur və bugün üçün günümüzdə 2.0 web texnologiyasının inkişafı ilə ənənəvi medianı üstələyən və onun yerinə keçən bir platformadır. Bu baxımdan internet üzərində əlbəttə ki, audiovizual informasiya daşıyıcıları həddən artıq çoxdur. Ayrıca sosial medianın müxtəlif platformaları da audiovizual informasiya formatında cəmiyyətə çıxış imkanı təqdim edir, canlı yayımlar və s. Bu baxımdan ümumiyyətlə həm sosial media, həm də internet televiziyası ayrılıqda web resurs, hansı ki onlar öz domenində də çıxa bilir. Bunlar bütünlüklə götürdükdə Azərbaycan qanunvericiliyinə görə kütləvi informasiya vasitələri haqqında qanunun 3-cü maddəsi ilə bu internet informasiya resursu da kütləvi informasiya vasitəsi sayılır. Bu baxımdan internet televiziya ifadəsi ənənəvi televiziyadan fərqli olaraq sadəcə platformalar internet üzərində yayılan, lakin heç bir milli tezlik resursundan istifadə etməyən, heç bir xüsusi ötürücü qurğu vasitələrindən istifadə etməyən bir yayım formatıdır. Bu baxımdan ənənəvi olaraq teleradio yayım haqqında qanunvericilikdə müəyyən olunan televiziya və radio yayım formatından ciddi fərqlənir. Çünki televiziya və radio yayımı həm milli tezlik resurslarından istifadə etməklə, həm də xüsusi ötürücü texniki qurğular vasitəsilə ötürülən yayım formatıdır və tək tərəflidir. Tək yayıcı tərəf var, qarşı tərəfdə yalnız dinləyici və yaxud da baxan seyirci tərəflər var. Bu baxımdan audiovizual informasiya olsa da hər ikisi, internet televiziyası hər hansı bir məhdud resurs tezliyində resurs istifadə etmədiyi üçün, daha konkret desək, internet üzərində olduğu üçün Azərbaycanda 10 milyon insan var və bunun əgər az yaşlıları çıxsaq, bir 8 milyonun rahat şəkildə internetə çıxmaq şansı var, imkanları var. Bu o deməkdir ki, ölkə əhalisinin 80% audiovizual informasiya yaya bilər. Yəni bu məhdud deyil, hər kəsə çata biləcək bir resursdur. Bu baxımdan bunun tənzimlənməsi üçün dövlətin xüsusi müdaxilə etməsi və bunu daha sistemli şəkildə tənzimlənməsinə ehtiyac yoxdur. Bunun belə deyək də məntiqi tərəfi. Hüquqi tərəfinə gəldikdə ümumiyyətlə Azərbaycan bir ölkə olaraq Avropa Konvensiyasına qoşulmuş və Avropa Şurasının üzvü 47 ölkədən biridir. Ona görə onun hüquq sistemi Avropa hüquq sisteminin bir parçasıdır. Yəni biz istər konstitusiyamız, istər ondan doğan qanunlar, istər qoşulduğumuz konvensiyalar mahiyyət etibarilə bəlli bir sistemin, Avropa sisteminin bir parçasıdır. Bu baxımdan biz istənilən halda bu yayım məsələsi elə bir məsələdir ki, bu ifadə azadlığına birbaşa bağlı məsələdir. İfadə azadlığı isə fundamental insan hüquqları kimi Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi ilə tənzimlənir və 10-cu maddənin ikinci hissəsi dövlətin nə zaman ifadə azadlığını tənzimləyə biləcəyinin çərçivəsi müəyyən edir. Bu da yalnız dövlət milli tezlik resurslarından istifadə olunan yayımı tənzimləyə bilər. Bunun xaricində heç bir kütləvi informasiya vasitələrinin tənzimlənməsi dövlətin səlahiyyətləri çərçivəsində deyil. Daha aydın desək, dövlətin ümumiyyətlə insanların hüquq və azadlığı baxımından iki öhdəliyi var. Biri qarışmama öhdəliyidir, biri isə müdaxilə etmə və iş görmə öhdəliyidir. Məsələn, pensiya baxımından dövlət qarışıb bizə pensiya verməlidir ki, acından ölməsin yaşlı adamlar və s. yaxud da ehtiyaclarını qarşılasın. Amma ifadə azadlığı o azadlıqlardandır ki, ora dövlət müdaxilə etmədən, orada sadəcə və sadəcə hüquqi bazanı müəyyən edəcək. Təbii ki, ifadə azadlığının çərçivələri var. Bu çərçivələr daha çox tematik çərçivədir. Yəni orada nə yaymaqla bağlıdır və onlarda məhdudiyyətlər var. Amma bunlar müxtəlif qanunlarla tənzimlənir. Tutalım, Cinayət Məcəlləsində əgər siz difamativ deməli sözlərdən istifadə edir, təhqirə, böhtana yol verirsinizsə, yaxud da dövlət sirlərini yayırsınızsa, yaxud üçüncü şəxslərin şərəf ləyaqətinə və yaxud da özəl həyatına müdaxilə edirsinizsə, bunlar əlbəttə bu qırmızı xətlər var. Amma bunların tənzimlənəcək yeri birbaşa deyək ki, xüsusi bir qanun və lisenziya deyil, tam tərsi ümumi hüquq normalardan, hansı ki, bunlar cinayət məsələsini, inzibati məsələni, mülki məsələləri tənzimləyir hər kəs üçün. Və bu aspektdən baxanda bizim hər hansı bir formada internet televiziyalarının xüsusi olaraq icazəyə tabe tutulması, lisenziya icazə sistemidir bilirsiniz, lisenziyalaşması
bir mənalı olaraq həm də hüquqi baxımdan konvensiya zidd ola bilər. Ona görə Azərbaycanın götürdüyü öhdəlik aspektindən də baxsaq, eyni zamanda məntiqi hüquqi, çünki hüquqda ən önəmli məsələ nədir? Legitimlikdir. Yəni nə qədər əsaslı idi bunu tənzimləmək. Əgər 8 milyon insanın hamısının çıxış imkanı varsa, deməli bu məhdud resurs deyil ki, biz bunu xüsusi qaydalara tabe tutaq və yalnız tutalım ki, daha çox pul verən, daha çox infrastruktur quran, daha çox avadanlıq alan, daha çox peşəkar istifadə edən, yəni jurnalistlər və s. yalnız onun komandasına lisenziya verək. Belə bir ehtiyac yoxdur, çünki hər kəs bir mobil telefonla belə yayımçı ola bilir internet üzərindən. Bu da o demək ki, o resurs məhdud deyil. Hər kəsə çatımlıdır. Bu halda dövlətin artıq tənzimləmə öhdəliyi girməz devrəyə. İkinci önəmli məsələ budur. Lap tutalım ki, Azərbaycan kimi yerlərdə bir tənzimləmə ehtiyacı var. Düzdür, bugün üçün bunu iddia eləyə biləcək tərəflər varsa, hökmən ortaya konkret misallar qoymalıdır ki, nədən lisenziyalaşmalıdır. Amma lisenziyalaşma qoyaq bir kənara, istənilən hüquqi norma yaratmada düşünürəm ki, ən doğru yanaşma demokratik idarə etmədə və yaxşı idarəçilikdə ilk növbədə cəmiyyətin iştirakçılığıdır. Cəmiyyətin iştirakçılığı bir çox formatlarda ola bilir. Biri təbii ki, seçki zamanı gedib kimisə seçirik biz, parlamenti, ondan sonra deputatı, bələdiyyəni və s. Bunlar ümumi seçmə hüququ çərçivəsində, seçilmə hüququ çərçivəsində olandır. Bir də var, dövlətin idarə etməsində müntəzəm olaraq iştirak etmə hüququdur. Bunlar çox aktiv və passiv ola bilir əlbəttə. Bizim bu aspektdən ən önəmli iştirakçılığımız cəmiyyət olaraq bəlli sferalar tənzimlənən zaman hökmən o sferada mövcud olan, hansı ki o tənzimləməyə tabe tutulacaq, media qurumlarıdır, tutalım, vətəndaş cəmiyyəti qurumlarıdır, digər hansısa blogerlərdir və s. Bunların da dinlənilməsi və o tənzimlənəcək normaların onların iştirakı ilə formalaşması zəruridir. Bu baxımdan bugün üçün, məsələn, son bir həftədə, 10 gündə müzakirə olunur ki, belə bir qanun layihəsi var. Mən var ona görə demirəm ki, bu layihənin hələ ortaya çıxdığı versiyanı biz görmürük. Halbuki informasiya əldə etmə haqqında qanuna görə əgər belə bir layihə varsa, hazır olduğu günün növbəti günü o internet resursuna yerləşdirilməlidir həmin qurumların. Bəli, bununla bağlı 12 yanvar 2021-ci ildə prezident sərəncam imzaladı və media publik hüquqi şəxsin yaratdı. Ona da 2 ay vaxt vermişdi qanun layihəsi hazırlama. 2 ay vaxt mart ayında bitib, amma aradan ondan sonra da 3 ay keçibdi. Hələlik bununla bağlı rəsmi təqdim olunan layihə yoxdur. Amma mən arzu edərdim ki, bu tip layihələr hazırlayan rəsmi tərəflər hökmən vətəndaş cəmiyyətinin iştirakçılığı ilə bu tip layihələri müzakirə eləsin, xüsusən medianın, media sferasının, onun blogerlərinin və bunu həm də media ekspertlərinin təbii ki, hətta lazımdır bu, mən düşünürəm ki, ehtiyacdır da. Bunu beynəlxalq ekspertiziyada göndərsin. Məsələn, Venesiya komissiyası bu məsələdə çox aktiv hökumətlə əməkdaşlıq edib daha öncələr. İndi də buna ehtiyac var. Ayrıca ATƏT-in Viyana ofisi, media ofisi də bilavasitə bu məsələlərlə spesifik olaraq ixtisaslaşmış şəkildə məşğul olur. Belə olarsa, Azərbaycanda lazımsız bir hüquqi norma gəlməz və lazımından artıq insanların ifadə azadlığına məhdudiyyət gətirməz. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.